Şirvanşehir Sakiniyem. Mesleği Leftali Sabiroğlu. 1968 yılda Şirvan'dan adan olmuşam. 3 tane oğlan atasıyam. 3 tane kahraman oğlan. Muharebede iştirak eden oğlanların atasıyam. 9 baş ailenin üzümüyem. 5 baş aile bir evde yaşayıram. Yaşlı anam 86 yaşında. Günleri Yeni Azerbaycan Partisi'nin üzümüyem. Günleri bu vaziyete salan Şirvanşehir memurlarıdır. Ve hakikaten de ben çıkış eledim, orada özümü çektim, koydum intihar elemeye. Dünenki tarihe, aynı 29'una. Ölmedim. Geldi hemen xilas elediler, götürdü geldi Şirvanşehir Xəstəxanasına. Şirvanşehir Xəstəxanasından bu günleri, beni dünenden kalmışam ki, belki gelin meharası yerleştirdiler. Defalarla soruştum, şöbə müdürlerine yakınlaştım. Dedi Kamil müəllim gelenden sonra sizin hakkınızda tedbir görecek. Ben de gözledim ki Kamil müəllim gelir. Kamil müəllim gelmedi. Səbrim tükendi. Getdim, zəng elədim 15:42-yə, tibbi sığortaya. Oradan 2 saatdan sonra cevap geldi mənə. Və içəridə gözləyirdim. Gəldim gördüm sumkalarım yoxdur orada. Hansı ki acildi aşağıda. Dedilər sonra İborç kleriyatlar, nə bilim bu, oranı təmizləyənlər yaxınlaşdılar ki, hə qardaş, bəs sumkalar sən? Dedim, hə, hani bəs sumkalarım? Dedilər, bura otağa qoymuşum ki, uğramasınlar. Dedim, nə var ki orada? Niyə ki, bacı? Mən palataya çıxmalıyam. Dediler yox, Kamil müəllim dedi ki, qətiyyən ola bilməz, sağlam adamdır, o geçsin. Mən indi təsdiq edir, həqiqətən də məni, həqiqətən də təsdiq edir ki, həqiqətən də təsdiq edir ki, bu, öz təsdiqini tapdı buradakı. Mən indi qorxuram, onlar mənə iğnə vurub öldürərlər. Mən buradan prezidentimə müraciət edirəm, prezidentimə müraciət edirəm, hörmətli prezident. Bu günləri bunlar təxribat aparırlar sizə qarşı, sizə qarşı təxribat aparırlar, Kamildir. Başında duran icra hakimiyyətinin zakası ilə işləyir. Deməli, bu günləri Azərbaycan Respublikasının vətəndaşına, bu günləri bunlar zakasla işləyirlər. Deyir, mənim dalımda kimlər durur? Prokuraturanın adını çəkir, Bakı Baş Prokurorluğun adını çəkir Kamil müəllim. Günləri Kamil müəllimin zakası ilə işləyirlər. Axıranlar mənə yaxınlaşıb, az qaldılar ki, qolumu sındıralar, mənə çölək qoyulardılar. Sonradan nə fikirləşdilərsə, mənim hakimi görəndən sonra, mən bir baş həkim var idi, bilmirəm, adını da bilmirəm kimdi. O yaxınlaşdı mənə ki, Ramizlə, ikisi bir yerdə. Yaxınlaşdılar, axıranın rəisidir Ramiz. Yaxınlaşdılar ki, bəs gəlginən, sən ayırdandan tipografiya eləyək, nə qaraq. Mən onu eləmədim. Çünki qorxdum, konkret olaraq qorxuram, burada gedən situasiyanı görürəm. Çünki bunlar zakasla işləyirlər. Hamısı, bak, budur vəziyyət. Budur vəziyyət, indi bilmirəm, mən sizdən kömək istəyirəm. Sizdən kömək istəyirəm, hörmətli prezident, vice prezident. Ya məni bu ölkədən kötürsünlər, ya da mənə sahib çıxsınlar. Mən Azərbaycan Respublikasının vətəndaşıyam. Mən Azərbaycan Respublikasının vətəndaşıyam. Sizə səslənirəm. İlqar Abbasovun əlində bizi məhv eləmək fikrində var. İndi o məni bilirəm ki, dalıma düşüb. İndi bunlar hamısı təsdiqini tapdı ki, mən qorxuram. Milli təhlükəsizliyə müraciət eləyirəm. Mənə təhlükəsizlik bir təmin olsun. Ölürəm. Ya yaxın rayonların birində. Xahiş edirəm, haqq olan yerdə, ədalət olan yerdə mənim malicam olunsun. Xahiş edirəm sizdən. Xahiş edirəm, yenə xahiş edirəm, ölürəm. Kime deməliyəm dərdimi? İntizam bəllim, sizə səslənirəm. Siz, biz millətin siz, biz xalqın, siz biz xalqın vəkilisiniz. Amma vəkilliyə eləyin bizə. Yeyə durun bu millətə. Bəsdir, ölürük. Ayıbdır, ayıbdır. Bu dərəcəyə insanı gətirib çıxartmaq lazım deyil. Mən yenə də gedəcəm, günləri yenə də intihara cəhd eləyəcəm. Bugün özümü öldürməyimin səbəbi bu yer təsdiqini tapacaq ki, həqiqətən də Kamil müəllimdir, İlqar müəllimdir, Məharət müəllimdir. Bunlardır məni, axırıma çıxan. Və məni bura salan da Azərdir, ondan sonrasına Dadaşdır. Bunlar öz poxların, öz zibillərin pakrivat eləmək üçün, bağlamaq üçün gəliblər, buna cəhd edirlər. Məni intihara, mənim ölümümə bəli. Bunlar dünən sevinə-sevinə mənə qəbul elədilər. İndi təsdiqin tapdı ki, həqiqətən də, bu təsdiqin tapdı ki, bunlar məni öldürmək istəyirlərmiş. İndi mən qorxuram. Çünki niyə görə? Gedən oyunlar hamısı bilinir. Hamısı göz qabağındadır. Xahiş edirəm. Sizə yenə də müraciət edirəm. Hörmətli prezident, xahiş edirəm sizdən. Mən ölməmiş, mən bu boyda ailəni başsız qoymamış. Bir əlaz qılınsın buna. Bir əlaz qılınsın. Xahiş edirəm sizdən. Xahiş edirəm. Artıq dərəcədə xahiş edirəm sizdən. Ölürəm mən. Daha ölürəm.
Mən 2 gündür çörək yemirəm. 2 gündür. İndi də gedirəm, ağzımı da tikəcəm. Tam şəkildə bu orucluqda, tam şəkildə. Çünki bunlar adamı susdururlar. İndi də gedirəm öz evimə, öz yaşadığım evə. Gedirəm orada da öz ağzımı tikəcəm. Onda hamısı da bunların gördüyü elədiyi əməllər hamısı öz təsdiqini tapır. Mənə köməkli yerin, xaş edirəm. Şirvan şəhər sakini Fərzəliyev Şofiq İlham oğlu. Gəlmişəm Şirvan balnisasına. Mənaba bu imtinanı veriblər uşağım. 7 aylıq ürək küsurudur. Anadan gəlmə. Sağ olsun deputatımız İntizam müəllim həyatını qurtardı. Kömürlük hospitalında Rəşad Mahmudov qurtardı. Qardaşım bugünkü gün Kəlbəcər rayonunda sərhəd qoşunlarında zabit işləyir. Gəldim bura, mühafizələr mə çıxartdılar, atdılar çölə ki, yer getdərdi hökumət isəndir. Mən də burdan səslənirəm prezidentimizə, Mehriban xanımımıza ki, yəni Şirvan şəhərində özbaşınalıq gedib mərkəzi balnisasında. Kamil müəllim də yoxdur. Neçə gündür gəlib götürür Kamil müəllim, amma iclasda tədbirdədir. Yoxdur. Buna görə bir əlac qılasınız. Xahiş eləyirəm. Mühafizələr hamısı deyir ki, kimə desən də dərdi. Biz dərdimizi kimə deyək? Əziz izləyicilər, məsələ ilə bağlı adı çəkilən şəxslərin də mövqeyini işıqlandırmağa hazırıq. Gördüyünüz kimi vətəndaşın problemi bundan ibarət idi ki, xəstəxanada yəni bir çoxlarınız bilirsiniz ki, bir neçə gün bunu dünən saat günorta saatlarında Talih Məstəliyev adlı şəxs Şöhnə şəhər ərazisində yaşadığı evdə özünü intihara cəhd etmişdi və öz yaxınları tərəfindən həyata qurtarılmışdı. Və dərhal Şirvan şəhər mərkəzi xəstəxanasına gələrək ilkin tibbi yardım göstərilmiş və sonradan isə xəstəxanadan belə desək çıxardıblar. Burada qalmağını istəmiblər. Yəni bilmirik məsələ dəqiq nədir. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Ona görə deyirik. Bu qədər əzizlər. İzlədiyiniz üçün təşəkkür edirik. Kanalımızı bəyənib paylaşmayı, abunə olmağı unutmayın. Məsələ ilə bağlı da adı çəkilən şəxslərin də mövqeyini işıqlandırmağa hazırıq. İzlədiyiniz üçün təşəkkür edirik.